Turab başıma hoş oturuşun, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bugünkü temamız genosid, etnosid barədə olacaq və biraz da əlavə olaraq ümumi tanışlar barəsində ümumi bəzi-bəzi söhbətlər olacaq. Həftə, məsəl üçün, ərzində yazdığımız bəzi statuslar, kommentlər, aldığımız cavablar, yəni bu barədə bəzi-bəzi sözlərlə, bəzi-bəzi cavablarla bərnaməmi, belə deyək, yekunlaşdırıram. Deməli, genosid nədir? Və onun hansı vidləri var? Vəbşi, necə olur genosid? Ya, məsəl üçün, etnosid nədir? Etnosidin hansı vidləri var? Və onlarla bir-birinin əlaqəsi varmı, yoxmu? Yəni, belə-belə suallar tez-tez ortalığa alınır. Mən çalışaram ki, həmşəki kimi bu genosid, etnosid söhbətini yəni, tanış məsələsi ilə bağlayam. Bu mənim işimdir, bu mənim vəzifəmdir, bu mənim siyasətimdir. Hələ ki, mən tanış, canlıyam, hələ ki, yaşayıram. Tanış xalqının nümayəndəsiyəm, mən bütün bu söhbətləri lori dildə desə fırladıb zəramlı tanış məsələsində bağlamalıyam, bu mənim vəzifəmdir. Və bundan da mən heç vaxt, yəni vəzifəmdir deyəndə belə borcumdur da, belə deyək də, vəzifədən araba mənim bir tanış olaraq borcumdur, mən bu borcu yerinə yetirməliyəm. Nə olursa olsun. Deməli, yəqin ki, bir çoxlarınız, məsəl üçün, genosid haqqında eşitmişsiniz. Yəni, Azərbaycanda yaşayanlar əsasən, məsəl üçün, bu, yəqin ki, bu ermani genosid söhbətini həmişə ortalığa atırlar, o barədə eşidiblər. Yəni, soyqırım da deməkdir. Məsəl üçün, bir çoxları da, məsəl üçün, biraz, bizdən qabaq ki, bizim pakaliniya eləcə də, məsəl üçün, biz eşitmişik bunu Sovet hükuməti vaxtında, məsəl üçün, yaşayanlar bunun faşist Almaniyasının, məsəl üçün, yahudilərə qarşı, tiranlara qarşı etdiyi genosidləri, məsəl üçün, çox eşitmişik. Əslində qalsa, dünyada bir çox yerlərdə bir çox yəni, genosidlər olub. Məsəl üçün, mən çox uzağa gedmək istəmirəm, mən axırıncı, məsəl üçün, 100 ildə olan genosidlərdən tədricən bəzi-bəzi söhbətləri danışaram və genosid həqiqətən də nə deməkdir? Genosid bildiyimiz kimi, yəni ki, o məsələlərdən nətər aydın oldu, bundan əvvəl dediyim kimi, yəni bir xalqın, məsəl üçün, məhv edilməsi, bir xalqın məhv edilməsi, onun fərqi yoxdur. Yəni, bu hökmən deyil ki, məsəl üçün, xalq, məsəl üçün, gülləbaran olmalıdır, məhv edilməlidir. Yəni ki, həm də ki, bu xalqın, məsəl üçün, ya, məsəl üçün, tək söhbət xalqdan getmir də. Xalq, məsəl üçün, etnik azlıq, sonra, məsəl üçün, dini, məsəl üçün, azlıq, belə deyək, bunların hamısı, məsəl üçün, bunlara qarşı olan, məsəl üçün, məhv edici siyasət belə deyək, bu genosiddir. Tək, yəni mən dediyim kimi gülləparanla məsəl üçün genosid olmur. Genosid elə də məsəl üçün elə bil ki sosial yaşımı sosial yaşayışı çox çətin vəziyyətə salıb məsəl üçün cəmatı acından qırdırmaq məsəl üçün də bu özü də məsəl üçün genosid sayılır. Yəni bu siyasətdən istifadə edərək, siyasətdən istifadə edərək, elə bil ki, hansısa bir yerdə tutaq ki də, hansısa bir mahalda yaşayan adamların, məsəl üçün, onlara daxil olan ərzaqın, suyun, obrisin, yəni belə-belə şeylərin qabağını kəsməklə, məsəl üçün, genosid olunan insanlar da olur. Yəni ki, gülləsiz, yəni bunlar da genosid sayılır. Məsəl üçün, ancaq məsəl üçün, iqtisadi belə də genosiddə, buna iqtisadi genosid deyirlər. İqtisadi genosid deyirlər. Həm də məsəl üçün, ancaq əgər o insanlar
məcburan bu çıxılmaz vəziyyətdən, bu iqtisadi böhrandan qaçıb bir başqa yerlərə gedirlərsə, onda bax bu adlanır etnosit. Nəyə görə mən onları bir yerdə dedim, genosit və etnosit. Yəni bir çox tamaşaçılar da bunu bilsin, anlasın. Yəni ki, bunların arasında fərqi, əslində qarsa genosit, etnosit bunlar qardaş terminlərdir. Qardaş terminlərdir. Yəni biri o birisindən yaxşı deyil. Məsəl üçün etnosit deyəndə hal-hazırda məsəl üçün talışlara qarşı olan münasibəti biz necə qiymətləndirək? Bunu genosit yoxsa etnosit adlandıranda? Bu söhbəti davam eləməkdən ötəri biz baxaq görək ki, məsəl üçün bu neçə illər ərzində, məsəl üçün axırıncı necə dediyim 100 il ərzində hansı ölkələrdə hansı cür məsəl üçün genositlər olub. Məsəl üçün bizim yadımızda qalan ən çox ya gəlib bizim gözümüzün qabağından keçən hansı ki hər gün, məsəl üçün hər gün də olmasa tez-tez eşitdiyimiz məsəl üçün bu ermənilərə qarşı olan genositdən söhbət gedir. Ancaq məsəl üçün ondan əlavə biz həmişə bildiyimiz kimi məsəl üçün faşist Almaniyasının cuhudlara və tiganlara qarşı o dedi genosit siyasəti olub, yəni onları qaz kameralarda da yandırıblar, yəni başqa cür də. Yəni onlar üçün biraz orada həqiqətən də problemlər orada böyük olub. Sonra məsəl üçün axırıncı 100 illərdə harada olub? Hə, məsəl üçün 37-ci, 38-ci illərdə Dersim məsəl üçün qətliamı deyirlər ona. Əslində qalsa orada açıq-açığına məsəl üçün həmin Dersim zonasında yaşayanların 80% Zazalar, 20% Kürdlər idi. Yəni bu konkret nə onlara qarşı olmuşdu. Məsəl üçün bunda genosit saymaq olar. İndi hələ indiyə qədər bu haqda söhbətlər gedir. Ancaq məsəl üçün mən bilirəm ki 2011-ci ildə Erdoğan bu qətliamın olduğunu dedi. Yəni onu bir faciə adlandırdı, onu bir genosit kimi qəbul eləmirlər. Ondan sonra məsəl üçün ancaq məsəl üçün həmin illərdə talışlara qarşı məsəl üçün Azərbaycanda məsəl üçün etnosit siyasət olub. Biz bilirik ki o vaxtı etnosit həm də ki etnositin də bir qolu var ki, yəni nəzər deyək, asimilasiya siyasətindən istifadə edərək yerdən etnosit eləməkdə, hansı ki bizə 36-cı, 37-ci illərdə də elədilər, indi hal-hazırda da eləyirlər, o haqda biraz gec deyərəm. Məsəl üçün o vaxtı məktəblər bağlandı, dərsliklər yandırıldı, ziyalılar Sibirə sürgün olundu. Yəni sonra məcbur elədilər ki, bizim ziyalılar elə bil ki, öz talışlığından atqaz eləsinlər öz ərizələri ilə ki, onlar azərbaycanlıdırlar. Yəni belə-belə söhbətlər oldu. Sözünüzü hələ mən indiyə qədər bunu başa düşə bilmirəm ki, nəyə görə İmeni SSRİ vaxtı, o vaxtı Azərbaycanda bunu da puskat elədilər. Bunun dalında kim dayanmışdı? Burası bundan ötəri gərək tarixçilər, hüquqşünaslar belə deyək, arxivlərdə biraz işləsinlər, bunu üzə çıxarsınlar ki, bu belə deyək, əmr hardan gəlmişdi, nəyə görə bunu elədilər. Həmin o etnosit siyasəti ki dedim, o etnosit siyasəti 90-cı illərdən bəri, yəni Azərbaycan öz müstəqilliyini nətər deyirlər, əslində qalsa müstəqil deyil, ancaq yəni elə adlanırdı, müstəqilliyini qurduğundan sonra talışlara qarşı olan həmin siyasət davam edir. Bu açıq-açığına bunu genosit də demək olar, etnosit də demək olar. Yəni ki, kim yəni belə də desə güzə alınır. Etnosit bu açıq-açığınadır. Yəni bizə qarşı asimilasiya olan siyasət. Onlar deməli məcburən elə edirlər ki, biz öz dilimizdə, talış dilində nə məktəb oxuya bilməyək, nə qəzet çap eləyə bilməyək,
Hansı ki ben yani bəzi adamlar məsəl üçün elə belə yığışıb biraz öz pulumuzdan istifadə edib bəzi qəzetlər buraxmaqla söhbət iş düzəlmir də, onu hamı bilir. Yəni dövlət səviyyəsində buna heç bir dəstək verilmir cəhənnəm. Hələ əksinə, məsəl üçün, məhvedici öz siyasətini buna qarşı yürüdürlər. Ha, televizyonlarda məsəl üçün çıxışlar zaten ora bura talış dilində icazə verilmir. Məsəl üçün, gətirib vəziyyəti elə yerə çatdırırlar ki, məsəl üçün elə o bayaq dediyim kimi, məsəl üçün iqtisadi genosid, iqtisadi etnosid, iqtisadiyyatı, məsəl üçün Talış mahallında iqtisadiyyatı elə bir bərbad vəziyyətə salıblar ki, cəmaat oradan məcburən qaçır gedir. Töz, heç kim demir ki, çıx get buradan. Yəni vəziyyəti o yerə gəlib satırlar ki, sən məcbur olursan bunu eləməyə, məsəl üçün bunu genosidə də aid eləmək olar, genosiddə də elədir. Yəni ki, sosial yaşayış vəziyyətini bölgədə, məsəl üçün, ya harda bir qrupda elə bir vəziyyətə salırlar ki, sən məcbur olursan ki, acından öləsən, ya da ki, sən məcbur olursan köçüb gedəsən də. Budur. Məsəl üçün, qrupun, məsəl üçün, həmin bir qrupun, dinin, ya da yaxud, məsəl üçün, hal-hazırda, məsəl üçün, bir talışlardan söhbət üçün, talış millətinin məsəl üçün hüquqlarını o dilini belə deyək təbliğ edən adamları əgər tuturlar, məsəl üçün öldürürlərsə, zindanlara salırlarsa, bu da genosid adlanır. Millətə qarşı olan genosid, məsəl üçün Novruzəli Məmmədov, Fəxrəddin Abbasov məsəl üçün öldürdülər türmədə. Bu üzə elə bil ki, millətə qarşı olan genosid açıq-açıqlıqda. Yəni Azərbaycan xalqı Azərbaycan hakimiyyəti talışlara qarşı genosid edir və Azərbaycan xalqı da buna susur. Döyüş bunlara dəstək vurur. Deməli elə alınır ki, bu uje bu statyadır. Bu statyadır. İndi bundan da hələ ki inşallah hökmə məşğul olarıq. Bu genosidə, bu etnosidə görə Azərbaycan hakimiyyəti talış xalqının qarşısında cavab verməlidir. Sonra məsəl üçün bu etnositdə məsəl üçün o cavan oğlanı bu yaxınlarda tutdular 7 il iş verdilər. Ha? Deməli neydi orada? Aslan Qurbanov. Ha? Aslan Qurbanov neyləmişdi ki? Aslan Qurbanov məsəl üçün ola bilər. Ola bilər sosial şəbəkələrdə məsəl üçün bəzi şüarlar yazmışdı. Ola bilər məsəl üçün talışların bayrağını kaldırmıştı. Yani ki bunu da bizim aldığımız məlumata göre kimleri ise məcbur ediblər ki ona qarşı belə məsəl üçün yazılar yazsınlar. Ve şahsen Aslan Qurbanov'u da məcbur ediblər ki düyə onun gücünün boynuna koyublar ki sən boynuna götürməlisən ki, mən bunu belə eləmişəm, mən bunu belə eləmişəm. Yəni, bax, hamı bilir də Azərbaycanda vəziyyət nə yerdədir. Məsəl üçün, o DTK-nın əməkdaşlarının əlinə düşənləri, onlar, məsəl üçün, nətər, məsəl üçün, zastavit edə bilərlər, məcbur edə bilərlər ki, nə isə yazsınlar, ya nəsə eləsinlər, ya onları qorxudurlar, yəni, belə-belə şeylər, yəni, hansı ki qanunsuz da, yəni onlar qanundan heç bir iş görə bilmirlər ki. Onlar ancaq qanunsuz iş görürlər. Ha. Halbuki məsəl üçün əgər belə götürsək, Aslan Qurbanovun etdiklərini götürsək, Aslan Qurbanovun etdikləri Azərbaycanda hal-hazırda hansı ki o şüarlar səsləndirilər, Türkün Türkdən başqa dostu yoxdur, nə bilim Fars, Erməni, Rus, Türkün düşməni, nə bilim yəni talışı da hərdən ora qatırlar. Yəni belə-belə şeylər yəni çoxdur da. Bu şüarlara məsəl üçün deyilən şüarlar Aslan Qurbanovun etdiklərindən 10 dəfə çoxdur. Hələ üstəlik məsəl üçün bəzi tanınmamış ölkələr arasında ölkələr tərəfindən tanınmamış hansısa məsəl üçün özləri üçün adlandırdığı bir respublika belə deyək təkil məsəl üçün türk dilli olsun. Onun məsəl üçün bayrağını kaldırmak, her yerde göstermek məsəl üçün əslində qalsa bu qanun pozuntusudur. Bu separatçılıqdır. Bu vətən xainliğidir. Məsəl üçün mən bilirəm ki Şimali Kübrüs
söhbətini məsəl üçün qaldırıblar. Onların məsəl üçün bəzən var, bilmirəm, orada mən biləni bir atlı uşaqdır deyəsən. O bayrağı əlində yellədə-yellədə məsəl üçün o Türkün bayrağını ötən, nə bilim, Kürbüzün bayrağını belə şey eləyir. Əslində qalsa bu Azərbaycana xainlikdir. Yəni Azərbaycan Şimali Kürbüzü tanıyırsa, deməli Qarabağ da tanımalıdır. Yəni ki, bu söhbətlər var ortalıqda. Bunlar hamısı siyasətdir. Prosto mən yenə deyirəm də, bu Aslan Qurbanovun etdiyindən 10 dəfə çox olan şeyləri, hansı ki türk əsillidir, mən türklər xahiş edirəm məndən inciməsinlər. Yəni ki, bu bir həqiqəti mən danışıram da. Yəni ki, burada bir belə bir şey yoxdur ki. Mən demirəm ki, türklər hamısı pisdir belə. Mənim dost tanışlarım da türklər var. Yəni əslində qalsa onlar mənə abı deyirlər, yəni hörmət edirlər. Onlar bilirlər ki, mən haqqı, ədaləti tələb edirəm. Mən heç demirəm ki, məsəl üçün hər şeyi bizə verin, türklərə heç nə vermir. Yox, elə söhbət elə deyil. Yəni ki, indi heç olmasa minimum sizin məsəl üçün öz dilinizdə danışmağınız, radio, peridaşı, o birisi, bu birisi var ya, Türkün bayrağını qaldırsa, sizə heç kim heç nə demir. Ancaq Talışın bayrağını qaldıranda tək hakimiyyət yox ha. Elə siz də götürüb bizə separatçıza deyirsiniz. Yəni ki, bu söhbətlər var. Ona görə deyirəm ki, incimək lazım deyil. Yəni günah özünüzdədir. Siz hakimiyyətə nə qədər dəstək verəcəksiniz, belə olur. Mən həmişə keçmiş verilişlərimdə də həmişə demişəm, Azərbaycanda rəqabət sistemi yaranmalıdır ki, cəmaat hamısı, xalq hamısı yaxşı yaşasın. Rəqabət sistemi də ancaq, məsəl üçün, biz gərək inkişaf etmiş ölkələrdən nümunə götürək. Onun söhbətini də ortalığa qoyanda qayıdır, deyirsiniz ki, əşi, Azərbaycan unitar ölkədir. Nə bilim, Germaniya federativ ölkədir. Falan kəs belədir. Bu nə deməkdir ki? Unitar ölkədir, unitar ölkəni ləğv edib federativ ölkə eləmək lazımdır ki, yaşayış düzəlsin. Bu nə deməkdir yəni? Siz özünüz dəstək verirsiniz ki, hakimiyyət ömrü boyu, ömrünün axırına qədər orada qalsın, avtokrat bir rejim orada yaratsın, monopoliya yaratsın, korrupsiyanın içində yaşasın, siz də o vəziyyətdə yaşayasınız. Bütün ölkəni öz şəxsi nətər deyək, əmlakı kimi saysın və ölkədə olan bütün sərvətləri də öz cibinə doldursun. Siz buna dəstək verirsiniz. Azərbaycanlılar, siz buna eləyirsiniz. Siz biz danışanda, biz həqiqəti ortalığa gətirəndə bizə separatçı deyirsiniz ölkəni parçalayan. Heç vaxt siz bilirsiniz ki, separatçı nə deməkdir? Separatçı vaxt sözünün mənası nədir? Ölkəni parçalamaq nə deməkdir? Ölkəyə xainlik eləmək bilirsiniz nə deməkdir? Ölkəyə xainlik ölkənin sərvətlərini ofşorlara daşımaqdır. Məni kimi burada oturub cəmaatin hüququnu tələb etmək deyil. Mən 100 dəfə demişəm. Mən Talış xalqının nümayəndəsi olaraq Talış xalqının adından danışmaq ixtiyarım var. Onu da eləyirəm. Siz də oturun türklərin adından tələb edin. Xatya, məsəl üçün, bəzi adamlar var, həqiqətən də türklərin adından, ya Azərbaycan xalqının adından nəsə tələb edənlər var. Və yaxşı, onlar nə oldu? Onlar separatçı olmadı. Onlar ölkəni parçalamaq istəyirlər, yoxsa istəmirlər. Ya, belə, çox belə, çox qəribə anlayış var ya sizdə. Heç nəyə də başa düşmək istəmirsiniz. Dediyinizdə deyirsiniz. Yəni, prosto, bir dəfə bir sözü yazanda heç olmasa fikirləşin ki, o sözün mənası nədir də? Bax, mən indi bax, nəyə görə genosid söhbətini eləməmişdən əvvəl başa saldım ki, genosid nə deməkdir, etnosid nə deməkdir. Yəni ki, bu dünyada belə tanınmışdır termin. Ki, bu nə deməkdir? Onu dedim, ondan sonra dedim ki, Talışlara qarşı hansı genosid və hansı etnosidlər olunur. Ki, yəni siz biləsiniz ki, həqiqətən də bu budur. Yəni ki, mən özümdən heç nə fikirləşmirəm, uydurmuram. Nə var, onu deyirəm. İndi eləcə də siz mənə qarşı separatçı deyəndə, ya mənə qarşı ölkəni parçalayan, ya vətən xaini deyəndə, siz əvvəl fikirləşin ki, bunun mənası nədir? Yəni ki, nə? Məsəl üçün, şəxsən mən hansı xainlikləri eləmişəm? Kim deyə bilər ki, burada? Mən bir dəfə olub demişəm ki, gəlin Azərbaycanı dağıdaq, Azərbaycan bizə lazım deyil, ya nə bilim nə. Heç vaxt o sözü ağzımdan çıxarmamışam. Mən navarut həmişə demişəm ki, mən Talış xalqının haqqını, hüququnu, mədəniyyətini, tarixini tələb edirəm. Baxmayaraq ki, mən hüququ tələb edirəm, mənə parçalayan deyirsiniz. Ancaq o hansı ki mənə şəxsən, məsəl üçün tutaq ki da qanunsuz
hərəkət edənlər, məsəl üçün, deyirlər ki, qanunsuz hərəkət edirsən. Əslində qalsa, kimdir qanunsuz ölkədə hərəkət edənlər? Hakimiyyətdən tutmuş bütün məmurlar hamısı bu dəqiqə qanunsuz hərəkət edirlər. Bütün ölkənin nəyi var, bax, darmadağın edirlər, satırlar, yiyirlər, köp edirlər, ciblərinə doldururlar. Nəsillərinə yox, bax, hamılarına onların bəhs edirlər ki, pullar hamısı offshore-larda. Yəni, bax, belədir. Vəziyyət belədir, ancaq siz bizə xain deyirsiniz. Ha, temadan biraz uzaqlaşdı. Deməli, elə anlar ki, biraz temadan uzaqlaşan kimi yaddan çıxır ki, nədən söhbət gedirdi. Deməli, genosid, etnositdən danışdıq. İndi, məsəl üçün, bunları, yəni, çox əminəm ki, yəqin ki, başa düşdünüz ki, genosid, etnosid nə deməkdir və talışlara qarşı hansı genosid və etnosid hərəkətlər olunur və bunun axırı çox pis qurtaracaq. İyi, hər halda bu söhbəti biz belə saxlamayacağıq. Bunun məcburuq ki, Avropa məhkəmələrinə verək bu hərəkətlərə görə. Ondan sonra, məsəl üçün, bu etnosit söhbətində bir dənə də məqamı mən sizə xatırladım. Məsəl üçün, etnosit söhbətində belədir ki, yəni ki, o, mən bayaq dedim, aha, bu asimilasiya siyasətini yeridərək camaatı, deməli, başını elə yuyurlar ki, onlar öz nəsillərini, yəni ki, öz atababalarının adını, hardan gəldiklərini, yəni yaddan çıxardıb, yavaş-yavaş elə bil ki, başqa bir özünə uydurulmuş deyə ya həqiqətən də olunmuş bir ad, bir millət götürürlər. Ya, məsəl üçün, elə adamları da manqurtlar adlandırırlar. Yəni ki, hal-hazırda, məsəl üçün, mən deyərdim ki, məsəl üçün, Talış mahalında ya Azərbaycanın özündə, bütövlükdə ola bilər ki, bəli, Rusiyada da, Avropada da, hər yerdə yaşayan Talışlar ayrılırlar iki yerə. Deməli, var Talışda, hansı ki, öz milli mənsubiyyətini özündə saxlanmış, cəmləmiş və bilir ki, o Talışdır. Var manqurtlar, hansı ki, öz milli mənsubiyyətini unutmuş, yəni ona unutdururlar. Prins və Manqurt sözü özü də qədim həqiqətən türk sözüdür. Yəni Manqul, Munqul, Munqul deyirlər. O qabaqları eseri vaxtı tez-tez deyirlər. Sözün zindi ya bilmirəm elə mən o çox vaxt, çox vaxtı nədir? Çoxdan da oralardan çıxmışam ona görə mənim yaxşı yadıma deyil. Ancaq o vaxtı bilirdim ki, məsəl üçün Manqul deyirlər. Yəni Manqul o adamlara deyirlər ki, məsəl üçün savadsız, yəni belə başı çıxmayan, yəni belə adamlara Manqul deyirdilər. Ola bilər ki, həmin söhbətlərdir, məsəl üçün, qalıb elə Monqol, Munqul belə deyirlər. O elə bil ki, Manqurt sözündəndir. Manqurtdakı mən dedim, yəni bizim çox təəssüf edirəm, yəni bizim yarımız talışıb, yarımız manqurtlaşıb yedib, yəni manqurtdular. Yəni, prinsipən normaldir, onlara manqurt da demək olar. Hər halda, məsəl üçün, əgər həqiqədən adam bilmirsə ki, o talışdır, məsəl üçün, onun nəsli talışdır, bunu uydur, yadından çıxardırsa, məsəl üçün, talış oğlu deyir ki, məsəl üçün, mən Türkəm, ya məsəl üçün, Azərbaycanlıyam, başqa, yəni, o rö avtomatiski manqurt sayılır da, yəni ki, bu belədir. Töz, Azərbaycan vətəndaşı ola bilər, Almaniya vətəndaşı ola bilər, Rusiya vətəndaşı ola bilər, ancaq milli mənlik, məsəl üçün, talışdır. Ha, bu söhbətlər belə. Sonra axır zamanlarda, məsəl üçün, hə, demişdim ki, axırda qısaca da olsa qismən mən danışaram axırıncı həftə ərzində bəzi-bəzi statuslar, kommentlər barəsində. İndi oralarda da hərdən olur, bəzi-bəzi mübahisələr olur. Sən çalışırsan ki, həqiqəti nə var onu yazasan, göstərəsən, ancaq çox təəssüflər olsun ki, var, məsəl üçün, adamlar. No, belə deyərdim də, mən daha biraz dərinə gelib deyərdim ki, belə bir savad adamlar var, hansı ki, onlar həqiqəti görmək istəmirlər. Məsəl üçün, bayaq dediyim kimi, məsəl üçün, bu onlar məsəl üçün bir Talış bayrağı eşidən kimi onların elə bil ki gözləri elə bil ki bu dəqiqə kəllələrindən çıxacaq. Onlar elə bil ki
tar çıxır qulaqlarından, yəni belə o vəziyyətə düşürlər. Hansı ki, burada mən elə bir şey görmürəm də. Nədir ki, Talış bayrağıdır da. Talış xalqı var, milləti var, onların da bayrağı var da. Bu nə deməkdir? Yəni ki, mən bayaq dedim ki, orada məsəl üçün Şimali Körfəzin bayrağı ola bilər. Məsəl üçün Qaqauzların bayrağı ola bilər. Məsəl üçün İraq türkmənlərin bayrağı ola bilər. Məsəl üçün hansı ki 2 gündən bir çıxıb Azərbaycanda İranın, Azərbaycanın bayrağının adını göstərirlər televiziyada. Ona görə heç kimə heç nə demirlər. Ancaq o yazıq uşağı Aslan Qurbanovu bayrağa görə tutub 7 il həbs edirlər. Ona görə deyirəm. Yəni ki bir də təkrar edirəm. Yəni ki bir etnik qrupun ya bir millətin nümayəndələrini həbs edib işgəncə vermək, öldürmək də bu özü genosid deməkdir. Yəni ki, bizə qarşı açıq-açığına genosid edirlər. Yəni, onu prosto təkrarladım, deyir, təkrar eləyin, biliyin anasıdır da. Pastorine Matuçeni, rus dilində deyirlər. Yəni ki, mən onu hər zaman vaxtaşırı, hər şeyi təkrarlayıram ki, yəni bunu unutmayasınız. Biləsiniz ki, bu var, bu həqiqətdir. Həm də ki, o prinsip mənim yadımda qalıb, özüm də indi şükür Allaha, indi məktəbdə də oxumuşam, minusda da oxumuşam, bilirəm ki, həqiqətən də təkrar biliyin anasıdır. Yəni vaxtaşırı nəyisə təkrarlamaq lazımdır ki, o yadda qalsın. Bu normaldir. Normaldir. Ha, deməli, kommentlərdə, yəni söhbətlər gedir, bir də görsən ki, orada yəni bayrağa görə yəni artıq söhbətlər eləyirlər. Məsəl üçün elə vaxt olur ki, elə bu bizim məsəl üçün liderimiz barada, bu Əlikdən Hümmətov barada da ona ya məsəl üçün vətən xainliyi, ya ya məsəl üçün separatçı ya da belə şeylər adlandırır. Məsəl üçün keçən dəfəki verilişimdə demişdim, məsəl üçün Azərbaycan ölkəsini əgər 18 nəfər Gürcüstanda otura-otura, yəni Tiflisdə otura-otura elan etmişdisə, məsəl üçün Talış Muğan Respublikasını, yəni Talış Muğan Muxtar Respublikasını 250 nəfərdən mən biləni 218 nəfər məsəl üçün elan etdi. Elə bil ki, Talışların paytaxtı olan Lənkəranda otura-otura. Yəni bu legitim bir səs vermək idi. Nətər oldu ki, məsəl üçün Azərbaycan ölkəsi legitim oldu, Talış Muxtar Respublikası legitimsiz oldu. Belə də şey olar. Yəni dövlət, yəni qanun hamı üçün eyni deyil ki. İkinci tərəf o idi ki, məsəl üçün onu istəməyənlər var idi. İstəməyənlər belə də, yəni hakimiyyət onu istəmədi. Hakimiyyət onu istəmədi. Ona görə bilirdi ki, əgər Talış Muğan Muxtar Respublikası olsa, ölkənin içində hökmən rəqabət sistemi yaranar və o öz hakimiyyətini eləyə bilməz istədiyi kimi, kef istədiyi kimi də nətər məsəl üçün atadan balaya keçdi hakimiyyət, baladan da ora keçir. Yəni ki, bunlar ölkənin sərvətləri zadları nə var, elə hamısı onların da, yəni heç kimi heç nə eləmirlər. O da o qədər müharibədə şəhidlər verildi, onların uşaqları zadları yetim qalıb orada, onlara köməkli olunmur. Verilsə də hansısa kör köpüyü verirlər də. Məsəl üçün elə dünənə dedi, ya İsrağa yöndü Avropanın Azərbaycanları istəyirlər ki, məsəl üçün 20 eurodan pul yığsınlar ki, onların şəhid ailələrinə qazlara kömək eləsinlər. Əslində qalsa, onlar başa düşməlidirlər ki, söhbəti 20 eurodan deyil. Siz 20 verirsiniz, mən laf çıxardı 100 verirəm. Söhbət ondan deyil. Söhbət 20-100 eurodan getmir axı. Söhbət ondadır ki, dövlətin gəliri var, neft gəliri neçə illərdir ki, kiminsə ciblərinə gedir. Onlar, bu adamlar da şəhid olublar bu dövlət üçün. Və konkretni hakimiyyət üçün, belə deyək, konkretni hakimiyyət üçün, ha, bu başa düşənlərdən ötəridir bu söhbət. Konkretni hakimiyyət üçün, ona görə ki, onlar vətənin xeyrini götürürlər. Hələ bir dənə sadə adam vətənin xeyrini götürmüyüb indiyə qədər. Nə uşaq pulu almayıb, nə heç bir şey, ancaq vuruşmağına gedirlər. Ha. Prosto dərdlər çoxdur deyinən. Həmişə bir söz, qıraq söz olan kimi tema gedir o biri tərəfə. Ona görə o qədər deyiləsi sözlər var ki, adam bilmir ki, hansını desin, hansını çatdırsın, hansını saxlasın. Ha. İyi, belə alınır ki, məsəl üçün o legitim söhbətində mən qaldım. Ha, məsəl üçün Talış Muğan Muxtar Respublikası bu legitim yaranmış bir muxtariyyət oldu. Yəni onu dağıtdılar.
Onun mesela şun lideri Aleksandr Mamatov mesela şun Karabağ müharibəsində onun ordusu ne kadar şehitler verdi, özü kontuziya aldı mesela şun öz canı indiye kadar ağrıyır. Azerbaycan ölkəsi indiye kadar onun için bir şeyler yok. Aslında kalsa elə bizde dünende Əli Nasır'ın ad günü idi. Elə onu da təbrik eləmişdim. Məsəl üçün elə Əli Nasırın özünü götürək. Elə o Ey Ana Vətən şeiriyle bütün cəmaatı meydana yığmışdı. Azərbaycanın azadlığı uğrunda mübarizə apardı. Onu da 9 il zindana saldılar. Əlikdən Ümumətov da hansı ki kontuziya alıb, sağlamlığında pozuntular var. Elə Qarabağ müharibəsində elə Vətən uğrunda onu götürülən ömürlü cəza verdilər, həbs elədilər. Sonra Avropanın təzyiqi altında buraxdılar. Sonra da göndərdilər Hollandiya. Sonra da indi də elə deyirlər ki, qaçdı getdi. Kim qaçdı getdi? Hara qaçdı getdi? Qaçıb getsəydi elə o vaxtı qaçıb gedərdi. Ya. Niyə getmirdi ki? Rusya da Azərbaycan pasportunu cırdılar, atdılar. Dedilər ki, sən bizim vətəndaş deyilsən. Ona görə ki, elə vətəndaşlar Azərbaycana sərf eləmir. Ona görə ki, o düzgün adam idi. O həqiqəti tələb edirdi. Doğrunu tələb edirdi. Ancaq əclaflar. Neçə il ərzində? Ümumiyyətlə 7 il, 8 il. O qara yara filmini verdilər. Hər belə bir şey tez-tez verirdilər. Camaatın başını o bayaq dediğimi manqurt söhbəti edirdi. Manqurtlaşdırırdılar ki, həqiqətən də bu talışlar separatçıdır, talışlar xaindirlər, belə belə. Camaat da hələ ki onlar camaatın başında qalıb, bu Pakalenanın başında qalıb. Yəni ki, vaxt lazımdır ki, bu çıxsın. Nə vaxtsa Azərbaycan xalqı həqiqətən də nə varsa onu görəcək, başa düşəcək, üzr də istəyəcək, bizdən talışlardan üzr istəyəcəklər, ancaq prosto bilirsən, gec olacaq. Oldu əzlərim. Gələn dəfə də başqa siyasi problemlər haqqında ya başqa əgər bir nəsə hadisələr haqqında danışarıq. Eğer kimin hansısa bir sualları varsa fərqi yoxdur. Bugün danışdığım genosid, etnosid barədə yaxud manqurtluq barədə yaxud başqa şeylər barədə yəni fərqi yoxdur. Biz bu barədə danışa bilərik. Məsəl üçün o etnosid söhbəti mən nəyə görə dedim? Ona görə ki, indi bu hal-hazırda məsəl üçün bizim talış zonasında özünüz bildiyiniz kimi iqtisadi genosid aparırlar. İqtisadi genosid, iqtisadi enosid, etnosid siyasətini aparırlar. Elə eləyiblər ki, oralarda mümkünsüz olub yaşamaq. Cəmaat məcburdur, oradan qaçır ora-bura ki, oraları boşaldırlar. Bunlar da spesial elə eləyiblər ki, oranda yavaş-yavaş torpaqlar hamısı ona-buna satılır, yəni gəlmələrə. Bunların da elə siyasəti bu idi. Bunu eləmək istəyirdilər. Yəni ki, onda dabivat eləyirlər. Ancaq əgər əlbəttə ki, talışlar biraz ayıq olsa, biraz özlərinə gəlsələr, əlbəttə ki, başa düşərlər ki, biraz öz haqlarını tələb, öz haqlarını da belə deyir, öz haqlarınızı tələb edin də əziz talışlar. Yəni, mən demirəm ki, siz mənə, məsəl üçün, nəsə verin. Mən sizdən nə pul istəmirəm, mən nə sizdən maliyyə dəstəyi istəmirəm, heç nə istəmirəm sizdən. Öz haqqınızı, prosto, quru haqqınızı tələb edin. Verilişimin sonunda da mən yenə həmişəki kimi deyirəm, mənim arxamda Talış Muxtariyyatının bayrağıdır, Talış xalqının bayrağıdır. Mən Talış xalqına arxalanıram. İstərdim ki, bütün Talışlar Talış xalqına arxalansın və öz talışlıqlarını hər yerdə desinlər. Sinəmin üstümdə də Talış bayrağını gəzdirirəm. Sağ olun, uğurlar olsun, gələn görüşlərə.